belə-belə deyəsən mənə həvəsə var. Bu bir tamaşadır sinema, qəribə dağdı var yataqxana. Xoş gördü bu bizim yataqxana. Öz qucağın açıb o hər bir insana. Şəhərli kəndli sakinləri, min arzuyla yaşayan gəncləri. Bir qul hərsi, bir kitab dəlisi, bir dəliqanlı. Baş bəlalı birisi macera axtarışında hər saat. Bir cəsariyyə burada vardır komendant. Hey! Yataqxana, yataqxana, maraq qatırıq biz hər bir ana. Yataqxana, yataqxana, biraz da yaxın əyləşin ekrana. Didim gəl, didim gəl, gəlməli didim gəl, didim gəl, didim gəl, gəl. Mənə gözün, ha? O qədər sevinirəm bugün, o qədər sevinirəm. Bu mürdəşinin sifətini belə görəm, amma yenə də sevinirəm. Axır ki, axır ki, istəyimə nail oldum, o cəhənnəm oldu, getdi Fritə. Hə, özüm ölüm, yenə istədiyinə nail oldun, amma ara yerdə Məmməd bizə 200 dənəcim elətdir, hə? Belimiz qırıldı, axıday. Özdə, deyirəm ki, Məmməd ki, dəhşət deyil. Özünü cırıb dağıdırsan, deyirsən, günahım yoxdur, başa salarsan, izah edirsən, xeyri yoxdur, kimə deyirsən? Həssən. Bu Məmməd kişi ölürdən adam işgəncə verməkdən ötəri. Həssən olur ki, dedim də, başa düşdü də axır ki, nəyə görə sizin otaqda gizlənmişdir? Başa düşdü, elə başa düşməkdən siz başa düşməmək ondan yaxşı idi. Nə başa düşdü, 199-cu rimdə başa düşdüm, belimiz qırıldı, nə başa düşdüm? Heç nə olmaz oğlansan, öyrən biraz. Mənə belin qırılmağı yaxşıdır. Deyirəm, nə Nədi qolunu zanı bağlı? Deyirəm, görəm, bu təzəsi nə vaxt gəlir, təzəsi. Neyin təzəsi? Nəyin təzəsi? Nəyin yox, kimin? Olsun, kimin? Sənlə qız gəlib qalası döyür otaqda. Sənə? Az onu deyirəm mənə. Bekar sani. Az özümə görə demirəm, bu bədbaxa görə deyirəm mənə. Görəm, bu qız qəşəng olacaq, qəşəng olmayacaq, combuldu, arıqdı, çirkin... O bədbaxı fikirləşəcəm, mən bədbaxı fikirləş, görüm gecə otaqda nətər qalacam, qorxacam, qorxmayacam. Mənə də maraqlı, görüm. Gəlib çıxsaydı, bilərdim kimdir. Deyirəm, Aziz, inşallah bu təzə gələn lalə kimi olmaz. Kimdən danışırsın, hə? Ayə. Ay, sümsük. Sən deyirsən, bizim güdürsən, elə bütün gün. Sana nə dəxil var, biz kimdən danışırıq, nədən danışırıq, hə? Ay, qardaş, edib, bu mənim işimdə, mən maraqlanmalıyam. İşin kimi yoxdur səndə. Yaxıcı, nə qətirmişsin üçün? Buna baxır. Xoşuna gəlmirsən, duraq, çıxaq, gedək, oturaq başqa yerdə, hə? Qaça-qaça. Boş üstə sultan. Belə ağıllı ol, gözümə gir. Başqa bir... Yanında limon da olsun. Limon təzə olsun, ha? Lə, sən başqa xəribli qiz-qiz danışırsan, hə? Nədə? Ola, mənim ambiyyətində mənə prikaz versən, sən, hə? Durun, gedək. Ola, mənim xoşum gəlir, gözəl yobusu qorxsın. Ola, zarafat eləyirəm də. Mən üstündə zarafat eləyəm. İnan mənə, bax. Bunlar hamısı kamera zarafatıdır, bax. Bir dənə kameraya bax, ona bax, Kamerada hamısı, hamısı kamerada. Ağır ol, hə, ağır ol, hə. Buna bax, hə, buna bax. İşinə gəlməyəndə, tez başlayır ki, kamera zarafatı, zarafat edirlər. Ya, hələ də öldü, hələ də öldü. Mən sözlə, ona deməkdir o. İki nə məşğul ol, hə? Geç, bir sual getdi, yedir. Geç, çayını dəmlə, hə. Ay, sağ. Çöpə oğlum pulu. Ya, mən isə verin. Lazım deyil, yeri. Vidna fasonuna bax, hə, bu deyil. Deyirəm ki, buna 5 manat versəm, mayallıq aşar edir. 20 manat təzəvvürləmək istəyəm. Yür, 30 manatdan eyləyər də bu. Sən nəyə görürsən? Əlini fikirləşirəm. Gid özünü fikirləş. Mən fikirləşirəm, o əlini sən deyirsən, sən nəyə inəyərsən? Kirin, hə, kirin. Sənə görə mənə atdıqlar çölə, Allahın eyvan, iti, eşşəyi, sənə görə, sənə görə... Başına dur, bir dayan gör, nə deyirəm də, nə? Nə deyəcək sən mənə bunu? Bundan başqa sən mənə nə deyə bilərsən, sənə görə mənə... Sən bir deyə görə mənə beyni müxarib eləmə, sənə görə mənə o bu deyətə xanadan atdıqlar çölə, Allahın gizi, Allahın uzun qulağı. Sənə görə, boğacıyam, mən sənə, bura görə, boğacıyam, mən sənə, mənə bütün... Əşəb, görmürsəm, sənə mənə... Qoğmada, mən də bunu qoğmaq istəyirəm. Amma cavanıq, yazıqıq. Toğu da gəşkimi yetişməyə deyə. Sənə 100 dəfə demişə, burnunu soxma da. Düzsən, günah məndədir. Gör, qoyurdun, Ali, sən ditsin elə. Cəhənnəm otur, get, bir də çölə, səni bir də buralarda görməyim. Allahım, başına dönüm, bir dəqiqə dayan, gör nə demək istəyirəm, ondan sonra yenə
coşar daşarsan. Heç nə demə ta, mən bundan artıq heç nə demə. Çıx cəhənnəm ol tələb, sən səni çoşqalayacağım, saxlayacağım səni, get burada tölərimini, mən əlimi qona bulama, ye kəbaq. Yaxşı, gedirəm, əsəblərin sakitləşsin, yenə qaydayacağım. Gəlmə bir də buralara. Sakitləşsin, sakitləşsin, otur görün. Otur görün, nə olub, nə məsələdir, bir de görək də. Neynirsən? Sənin yandaşına nə? Avara şeydir, bilmirsən, patokun uşaqlarla damlanır. Deyirəm ki, uşaqda çatmır da. Həssən. Bu qayıbları belə düzdürür, belə ağzı günə neynəcə sonra? Və sən bunun atasını zəni vurub şikayət edin, nə oldu? Bilmirsən onu. Mən gecə yatanda yuxuda götürür telefonu, nömrəni sil telefonunu. Sən bu ağlı bir işlədib onu telefondan götürərdin də. Başqa vaxtda sən ağlıyam, ağlıyam, nə oldu? Ağlıyam da? Onun elə səy olduğuna baxma, götürüb öz telefonundan da silib. Ki, onun telefondan götürməyib. Nə desə yaxşıdır. Yaddaşım dadı, qaqa. Ay, sən afristiyə bax, ey. Bax da. Üz gördüm, mən bu qaqa. Səy olasan, belə afrist olasan. Deyirəm, ay, silib. Daminə dedin, yadıma zülyə düşdü. Yenə olanda bizim otaqda, nəmin, sizdə daminə oynuyorduq. Deməyə demə, heyf o günlərdən. Gəlsə də Jülyan yerin verməyəcək. Düz deyək, qırışırdıq tez-tez. Amma mən onu çox istəyirdim. Adam gəlir Allahdan bağırsın. Mən də. Yaxşıdır. Ay səni, sən də. Dost kimi də, dost kimi. İnandım, inandım, dostum. Ona bax, deyirəm ki, bu təzə gələn qız var. Onu bilə qəşək təntaraqla qarşılayaq, nə deyirsən? Yəni, təntaraqla nətər yəni? Nə bilmək, evi şarla bəziyək, tort alaqsın, yəni xoş gəldin, yeni otaq yoldaşım, mən bilə şeylər. Hə, bekar qalım sanırım. Pul cibini artırır, artırır eləyir. Yox, problem məndədir, sənlə deyil axı. Problem məndədir ki, mən giş, bunu niyə sənlə danışıram? Adar harada qaldı, ya gəl çıxdı, ürəyim patladı. Əşi, nə bilirsən, təzə gələn qız nə tər qız olacaq, necə olacaq? Bəlkə də bu lalədən də betər olacaq. Ay, xeyir söyləməz, ağzını xeyir aç da. Mən bilirəm, ürəyimə damıb ki, hiss edirəm ki, bu qız yaxşı qız olacaq. Zürəyə kimi yaxşı ola bilməz. O sənə ilə gəlir, imkan verir. Görərim. Bu səfər yaxşı olacaq. Bir əmlə bir dəmə mahnı var, eşitmirsən? Yax çox, qax çox, yax çox, qax çox, həmişə habıdır, yox. Eşitmirsən o mahnı? Oxu bir dənə. Yax çox, qax çox, yax çox, qax çox, həmişə habıdır, yox. Yenə gəldi. Nə buralar deyən lan? Gözümə girirsən, ha? Ətərsən, ha? Ədə öyrə, la, müəllimdir, Rüfət müəllim. Boy, sən müəllimsənsə onda bu kafiyyə dördaşlar kimdir? Müəllimin kvadratı. Az danışa, oradan masu ver. Qazda olsunuzdur. Nə, qazda su? Ha. Parma, damlada qazıyı belə bilərsən, hə? Gülməli söz dedin da güya da. Aslında qanım qara deyə. Ala, qan qırmızı olur bu bir. İkincisi də ki, mən deyən sözün qarşısında kim nə deyə bilər mən, hə? Kim? Yaxşı, yaxşı, bambalıq eləmə, avro. Qazı sevi, başa işləyim, qazdan buradan. Cırıldı mən gülməkdən, güya nəsə dedin lan insan yerə. Nəsə problem var? Kim ala bu mənə problem yaratsın? Deyirəm, bittən də problem olsa ölməmişəm, abi, deyəm, gəlin. Heç iki nəfərsiz, dayıb yox. Tək də kəlimə düşərsiniz, nə olar? Nə deyirsən, hə? Nə deyirsən, hə? Heç zat, deyirəm, nətərsən. Uşaqlar nətərdir. Ağıllı olan, hə? Axırıncı dəfə deyirəm sağa. Suyu da götür, sürüş abdan. Qazdana, qazdana. Heç ki, rəhmətli şünü babamın cavanlığını oxşursam da. Deyirəm ki, mən bir iki dəfə payan vermişəm, mənlə dirəşənmir. Amma sənlə görsən, nə təddirəşirə? Hələ, görmürsən, sizə doğuşan vəziyyəti aldı. Amma düz deyirsən, gələk bir dəfə çəkin bunun sənəsinin altından. Sıfısə yatsın, başa üstün. Hə, sən öl, abbi deyiqə, vaxt idi, Quran haqqı. Niyə vurmadın? Hələ, bizə necə, lazım da öyle. Baxmada müştəridir, itdir, qurtdir, bizimkidir. Görmürsən, obusu korpusu ki, bütün mənim müştərilərimi götürüb özünə. Bunu vırsam, çıxıb gecə orada, la. Həqi düz deyirsən, oğlum. Ola gəl, obusu korpusu demişkən, oradakı səkanlığa yığmışsan, ha? Yox, yalnız. Ola, dün, dün, tez ol. Beyaqdan dinən daha, yadıma sal da. Tez ol, tez
yox vafli. Sən mənə çaş durdun, mənim pullarım getdi. 50 köpikdən vırdın, dağıtdım aləmi. Gəldim. 50, 40. Hər tələbə bu məkan tanış, burada tapmışıq neçə dost tanış. Gecə gündüzlər keçirib yan yana, bu məkanda adı da yataxana. Oy, mən neyəcəm? Külbaş vay lalə. İndi mən mərd gedib deyəcək rektora, mərd bitirimi tuğlayacaqlar burdan çölə. Üzərin əhlət sənin, ay zeybətdir. Aslında rahat olmadı, indi bir şey fikirləşərik, mən mərd də yola gətirərik. Ay, sən başın qaçıb, o boyda axsaq qalıb kişidir, biz onu nətəri yola gətirəcəyik. Tərsin biri deyə o. Həs, indi neyəcəm? Heç nə, neyəcəm? Oturub gedib kətdə gözləyəcəyəm ki, nə vaxt bəxt quşumu atsada taliyə quşu qonacaq başıma ərə gedəcəyəm. Boy, qızım, niyə ağlayırsan? Biləsiz. Sən niyə mənə deməmsən ki, Seyfəddin sənə nişanlandı, hə? Deseydin, mən də bir işimi bilərdim. Hədəf hədə nişanlanıb, Allah bunları xoşbəxt eləsin. Hə? Amma bax, həyat yoldaşı olsa da, yataqxanaya kənar şəxslərin girməyə qadağandı, ha. Amma desəydim, mən də işimi bilərdim də. Seyfəddin çox yaxşı oğlandı, ha. Nədir, günə baxmışsınız? İnşallah evlənərsiniz, öz eviniz olar. Özə toya mənə də çağırınlar mütləq, yaxşı? Yaxşı, çağıra deyəm. Amma qızım, de görüm, sən Seyfəddini həqiqətən sevirsən, yoxsa valideynlərin məcburu veriblər? Yox, Məhməd dayı, biz bir-birimizi sevbiblənmişik. Çox yaxşı, çox yaxşı. Amma məni bir şey düşündürür. Niyə bu gənclər nişan üzüyü taxmırlar? Bilirsiniz, Məhməd dayı, indi biraz nişan üzüyü taxmaq mod deyil, ona görə də mən nişan üzüyü taxmıram da. İndi o boyda pul veriblər, yeşə qaşlı üzüyü alıblar, qaşlı düşər, mən neyəcəyəm? Cavanların işindən baş aça bilmirəm də. Yaxşı, mən gedirəm. Gəldim deyim ki, narahat olma. Heç bir problem yoxdur. Bəs, Məhməd dayı, mən təzdən otağa köçə bilərəm, orada qala biləcəyəm təzdən. Hə, qızım, çox təəssüf ki, yox. Bə, niyə? Amma narahat olma. Səni başqa otağa köçürdəcəm. O otağa başqa qız gəlib də. Mən onu təzədən oradan çıxarda bilmərəm ki. Yaxşı? Yaxşı. Narahat olma. Başqa otağa köçürdəcəm səni. Çox sağ olun, Məhməd dayı. Bir də toya çağırmaq yaddan çıxmasın, ha. Narahat olmayın. Gördün də indi mən. Hə, başımı kitaba vurədəcəm. Vurədəcəm bu kitabı. Vurşu. Mən əsəb dönətər onu. Toy deyir. Qaladiyam evdə mən bir üçüncü də. Bunun axırı nətər olacaq, ha? Zulya elə getdi, Lalə belə gəldi, bədbinliyi töydü, belə çıxdı, getdi. Görəm, bu təzə gələn qız nətər olacaq, ha? Nağara jıqə bizindir. Paxu. Ha, nə deymişsən orada? Ha? Deyirəm, nə deymişsən? Ha, Seysadi, sən haqqında fikirləşirəm, nana? Mən sənə məsləhətə çağırmışam, söz deməyə çağırmışam, gedib orada fikirləşirəm. Az, ma baxı, indi mənə nəyə çağırırsan ki, bura? Məhməz gözləməyə. Nəhəsə alacaq? Söz deyirəm, ma bax. Deyirəm ki, ə, baxma, narahat olma, Məhməd gələsdə öl. Evinə gələsdə. Nə danışsan, ha, şönü babamın görünəndə olsun. Məhməd kişi elə bir ifrit adamdır ki, bir də gördün, risk qıbırdan çıxdı. Sən ma inanmırsan, deyirəm gələsdə öl, nə? Başa dönərəm, az. Ma bax. Ha, baxıram. Deyirəm ki, bu indi təzə qız gələcəkdə, nə? Qəşə bir sürprizlə qarşılayaq. Az, təzə sözünü elə deyirsən ki, təzək sözünə oxşuruq. Sən o lakator qulaqlarını kişəlləsən, eşitərsən ki, mən təzək demirəm. Sözümün sonunda çıx demirəm. Ma bax. Deyirəm... Az, ma bax, yaxşı. Bəs səndən çıxmayan iş, nə ağız sürünü də çağırmadın, ha? Deyirəm sağ. Ha? Mən sürpriz hazırlamaq istəyirəm. Sürprizə də pul lazımdır. Pul olan yerdə sürünə əzirə.
Bəli, ya pul ya sülh. Pul olan yerdə sülh olmur, sülh olan yerdə pul olmur. Düz deyirsən, düz eləmsən. Düz. Yavaş qırdın kravatı. Elə danışsan, güya 50 illik dostunu tanımır. Ağzına bax, yaşda. Qulaq as, biz nə qarmalıyıq indi? Bax, indi belə edir. Deməli, qutar sonra danışdan, ha? Hə, qəşək şar alırıq, qəşək otaq bəzirim. Qəşək bir dənə tort. Xoş gəlmisən, otaq yoldaşım üstünə belə yazırıq. Yerləşəcək. Yerləşəcək, çıxır-çıxır yazıram. Az bir dəqiqə deyəm, bir dəqiqə deyəm. Sən şuluğun şuluq beyninlə oynama, ha? Sən bilmirsən bu kimdir, nə tər adamdır, nə tər olacaq. İndən özündən nə şey çıxardırsan ki, sürpriz eləyirsən. Sürpriz nədir az? Sürpriz nədir az? Ay, o gələnə mən görəcəm, o kimdir? O gələnə kimi də gec olacaq sürprizdə. Ona görə indi eləmək lazımdır. Gələcək dana yanı? Hə, Məmməd etki sabah axşam gəlir. Elə? Məmmədin vayını oturun, elə. Nə deyirəm ağız, nə tər məsləhətdir, nə tər məsləhətdir, nə deyirəm? Sabah axşama kimi şarjadı həll eləyin, vəziyyə eşdin. Çalışaraq da, nağaraq da, nağaraq da. Sürpriz eləyən çıxıb burdan bu. Sən nədən bilirsən, nə sürpriz nədir? Mən əzəbləşsəm burada. Yox, sən bilirsən, ax sürpriz nədir? Madəsən. Ya, sağ ol, ağız, sağ ol. Aa, sən. Buna baxın, sən rəhmətli şünü kişinin, Allah rəhmət. Şünü kişinin tək yadigarı, şuluq vəfadarı hələ tanımırsan, ağır. Aa, kəndin bütün riski sürprizləri madəydi, ha. Kənddə nə qədər şənlik vardı, deyib gülmək, oynamaq, ağ günü vardı, ha. Az onların tortunun şamı ömür boyu şuluq vəfadarsı sönmüyü, be, ha. Nə danışsan, ağır. Buna bax, ha. Mən əsəblərimlə oynayıram, ha. Sən şuluq vəfadarı elə belə şuluq adın qazanmıyı, be, ha. Buna bax. Kəndin bütün palatka toylarında hamısında birini şuluq girirsədirlər, şuluqluq eləyib oynayırdı, ondan sonra başlayırdılar, ha? Allah yiyə əsəblər. Yemirəm. Elə yemirəm deyəndən qorx. Deməli, bunlar sürpriz eləsələr, 5-6 dənə şar, bir dənə tort, bir də meyvə şirəsi. Bunu hesablasaq, 5-6 dənə şar, 6 çox, 5 dənə şar 5 qəpikdən bölünür 25 qəpik. Bir dənə tort olsun 10 manat, 25 üstə gəl 10. Meyvə şirəsini də çıxardıb əvəzinə bir dənə limonad alsaq 40 qəpiklikdən, bunu da üstə gəlsək, cəmi eləyir 10 manat 65 qəpik. Bunlar da bahadır, amma nə eləmək olar? Heç olmasa bu dəfədə 65 qəpik də olsa bir köməkli eləyim də. Heç nə. Qaqan, ağırsan? Heç nə. Dərs oxursan? Hə, yox, yenə nə var? Ha? Dərs ustad nədir? Burada sizin o xərclərinizi hesablayırdım. Qaqa, sən niyə öz əziyyət verib xərc hesablayırsan ki? Sən pul qoymayasın axı. Nə tərə, mən dost öyləm. Mən dost öyləm, bəs qardaş deyirik, dost deyirik. Baxma, indi Zeynəb də gələcəkdə gəlinimizdir. Burada indi dostluğumuz var. Mən də kömək eləyəcəm də. Qaqa, qızdırman da yoxdur. Sağ nə olub? Xəstələnmirsən, hə? Dəli, sən heç zad olmayıb. Mən dedim, nə eləyir? Ha, onda başını əzmirsən. Rəfadar, ha? Beynimi çöndərmə, dedim ki, heç zad olmuyor. Bəs qaqa, səndən belə şeylər çıxmazdı axı. Nə yaxşı? Sən dəysən, mən də məzələrsən, hə? Niyə məzələrməsən? Sən axı, heç vaxt belə şey deməzdin, səndən pul çıxınca canın çıxırdı. Birdən-birə sən riski durub mağa deyirsən ki, pul qoyacam, ona görə mən o düşürlərə riski söz deyən adam. Nəyə düşürsən? Təkərə. Yox, şoka, şoka düşdüm. Şoka düşdüm, ey qaqa. Şoka düşdüm, elə bir təkərə düşdüm. Niyə, bax, belə yerdə deyiblər, məni qınamayın, mənim adım çıxıb, bax, nə inəsəm sizə xeyri yoxdur. Qaqa, fikirləşdiyim, hamısını hesabladım, cəmi cümlətanı, düzdür, baxadı, amma 10 manat 65 qəpik xərc edir hamısı. Qəşəng, aha. Ay, sağ ol. Bunun deməli, 5 manatını sən qoyursan, 5 manatını Zeynəb qoyur, 65 qəpiyi də mən ödəyirəm.
yatağına. İşi düzəltməsəydim var ha. Məni beləncəni təmizə çıxarmasaydım var. İnan Allaha ki, səni öldürəcəkdim. Əlindən kim gəlirsə gəlsin, bütün əhali gəlsin sənin əməlini ala bilməyəcəkdi. Eşitdin məni? Az da oldu keçdi da, nə oldu keçdi? Aa, sən mənim başım, inan təzyiqim qalxıb, başım ucə şişib, qazan olub. Başımda ucə nə istəsən bişirə bilərsən. Əs sənə deyirəm ki, nətər oldu keçdə. Bu boyda yataqxana hamı mənim sənə nişanlı olduğumu bilir. Pa, olsun da nişanlı olmaq afsaddır. Ə biz nişanlıyıq səndən. Ə biz səndən nişanlıyıq bu cəmaata bütün. Hadi əvvəl axır olacaqdır, hə? Ə, nə əvvəl, mən səndən nişanlı olmuşam sən. Bəlkə mənim qabağıma belə qəşək istədiyim kimi. Bəlkə şəhzadə çıxacaqdı qabağıma. Hadi da çıxıb, hə? Ağlaqdı şəhzadəm çıxacaqdı. Çıxıb, hə? Bundan artıq nə istə? Sən qara şəhzadə, sən ağ deyilsən sən. Ümid nəfəs ona bax. Gedi Məmməd dayı, nə dedin sən? Dedin ki, biz nişanlıyıq. Sən başqa variant tapa bilmirdin, elə? Hatta fikirləşdim ki, Məmməd kişinin başı nətər pişirə bilərəm. Hə. Elə belə dedim də. Başqa nətər deyə bilərdim. Denandana nətər deyə bilərdim. Məsələn, deyə bilərdin ki, Lalə mənim xalam qızıdır. İndi gedim də. Ha, bura gələ, gedim deyim, nədir da? Demirsən, nişanlıyıq, ay başı bu. Ha, bu işləmir də, sən də dubsan. Ha, indi gedim deyim ki, xalam qızınla nişanlamışam, ha. Sonra... Lazım deyil, amma ki, Seyfəddin. Ölənlərimizin görə haqqı sənə başa oynatacaqdım da. Hələ ki atacaqam o nişan söhbətinə görə, eşitdin məni? Səni belə ağlayıb qara sələcəyəm buralarda. Hələ ki mən biraz belə əsəbi olduğuma görə davlayım çıxarıb ölüb eləyərəm buralarda. Hadi yox, ölüb eləyirsən, sən mən nə varıram? Səy-səy danışma. Onsuz əvvəl axı nişanlanacaq da. Bir şey eləməmişəm ki. Seyfət. Qoy hamısı bilsin. Allah haqqı. Mən ölsəm burada, ürəyimdən infarkt keçirsəm sənə görə çəkəcəyəm. Azra olsun, elə demə. Seyfət, mən olsam ağlayarsan. Ağlayarsan nədir? Öldümü dağla. Hadi yaxşı da, səyləmə, dur görüm. Hadi. Yalanın deyilsə, sən mənə üçün ağlamarsan, cəhənnəmə ağla. Həndi, prosto o abu havada dönəmdən ağlayam. Eşqin qurub başıma. Tordan. Başı güc. Seyfəddin, get deyəm o kitabların yanında, sakit oradan mənə bax, bax. Mənə heç də gəlib demə, onsa da bax, başım ağrıyır, eşitdin məni. Baş üstə, mənim gələcək cigitlərimin maması. Deməmişəm o sözü demə. Yox bir şok bananın maması, ye cəhənnəm olur. Ay, başım ağrıyır, ay Allah. Beynimə təzik vuracaq yaxırda. Gedə deyəm. Öpüşü yiyisinlər. Ay, bax, gözümə nəsə düşüb, ağrı verir. Hə, görürüm, bax. Bax, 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 bax. Çıxdı? Hə, sağ ol, ey. Dəyməz az, dəyməz az, başa dönürəm. Az, sən işi xəbərin var ki, Süleyman da pul qoyacaq, pul qaç deyəcək bu. Bu, nə acaba? Yaxşı, hə, məzələnmə. Sənə də bir... Nə oldu az? Gözümə girdi parmağı. Az, heç nə olmaz. Görsən, sən bir soruş gör, nə qədər pul xərcləyəsən. Sülüb, nə deyir bu? Ha? İstəyəcəm də... 65 qəpik. Nə qədər? 65 qəpik. Rasxod eləyirik. Bunun başqası bir. Başın xarabdır. Xəbərim var, biz nə qədər rasxod eləyəcəyik. Hə, dünən axşam hesablamışam. Nə qədər? 10 manat 65 qəpik. Valla, bunun başqası be. Bizim 25 manatımız çıxacaq. Nə danışsan ha? 25 manat nədir ha? Söyle, bax, başa dönüm, özə gəl. Özə gəl, hə. Hə, səndən pul istəyən yox, deyə qədər. Nətər adam, bu, nətər adam. Götür özünə əl qatı be. Bir iki dəqiqəli sürpriz üçün adam 25 manat pul xərcləyər, hə. Qədər, sənin nə işə qalır? Hə, biz eləyirik, hə? Öz işinlə məşğul. Get kitabını oxu sən. Mən də deyirdim, kömək eləyim. İndi 65 qəpik də mən verəcəm. Lazımdır, lazımdır. Saxla 65 qəpiyini, özünə saqqız alardın. Ey mənim içi ağ dadı şipşirin qarpızım, üzr istəyirəm. Qaqa, sənin bizə köməyin sənin təpağa dəysin. Yaxşı? Dəysin. Heç bilmirsən, o təzə gələn qız bir qəpiyə dəyər yoxsa yox. Mən onu 65 qəpik xərcləyirəm. Hər halda, bu hələ qədər pis olmaz, hə?
Az olmaz, iyi olmaz. Qaqa, sən mut ki, get o 65 qəpiyi ver, özə soqar iç, yaxşı? Oy, dəvə görmədim, bir yara almağa yol tutsun, bir dəfə. Az gərək yol adamın özündə olsun bana. Olsa da soqar, sizə xeyir yox. Niyə kriz? Eləmə sən kriz, mən ürəkdən o qaşlı qaldı qoy ortalıqda, o içində krisalar qumar oynayır nisiyə. Niyə, siz bilmirsən. Hər tələbəyə bu məkan tanış, burada tapmışıq neçə dost tanış. Gecə gündüzlər keçirib yan-yana, bu məkanda adı da yataqxana. Ha, buna nəsə bu gün gözə görsəməyim, haradadır lan? Kim ediysən, Aqqaş? Ala vəfada gəlir deyirəm. Ola, deyirsən. Əbbi, yaxlan. Bu universitetin dəhlisində gördüm, deyəsən ola. Nəsə söhbət edirdilər aralarında. Nəsə iş görürlər, deyəsən, gizdin-gizdin. O zordur ki, material var, ala. Sırası girmək lazımdır. Mən iş verən niyə eləyəmərəm, ava deyirəm sağ, o mənlikdə öyle. Ola, nə iş verən niyə, dəlisən sən? Bunlar hamısı universitetin nizam-intizamı üçün olunan əməliyyatlardır, başa düşsən. Güdmək eləmək. Mən sağ demirəm, mən iş verən niyə eləyəmərəm? Ola, nə iş verin deyirsən, heç belə danışsın. Hə, deyirəm, mənlikdə öyle de ola. Mənə bax, gəl bənə çəliyik. Sən git kafedədən bütün səkanlar yığ gətir, sonra danışarıq. Yaxşı? Pulumu ver, geyim. Ola, yanda nə olur, nə pul ösürə, zələ pul. Nə pul cür adamsan, nəsən? Mən əsəblərimlə oynama. Haqqımı tələb eləyirəm da. Sən artıq nəsə istədin mən? Mən sən haqqımı verəcəm da. Nə olur, verəcəm da haqqımı ya. Qışqıra-qışqıra danışma mənə, eşitsən. Artıqlamasını verəcəm. Ha. Bir dənə xahişim var. Ha. Ya onları güt də, gör nə edirlər. Hə? Mən saatimədim, mən onları güdənmərəm. Amma bu sən nətər sırtıq adam sənə? 5 manat. 5 manata görə mən əqidəmi satanmaram. 10 manat. Universitetin nizam-intizam qaydalarına görə mən bunu edirəm, yaxşı. Deyirəm sən canım, bu boyda bax, bu bax balaca şarlara. Nə qədər pul vermişsiniz? İş dəyərdir. Hə, qaqa, işinlə məşğul ol. Buna bunu pərdiyə. Dəyərdir. Sirləsən. Qadam, tez ilə indi qız arda olsa gələcək, elə biz işini eləməmişik. Asma, bax, dəqiq gələcək. Ümmət Mazəhbur dedi ki, evdə ol, gəllə. Gül qoyum təpağın ortasına. Az Məmməd sağa deyib ki, evdə ol, deməyib qız gələcək. Məmməd maniyyədirsin ki, evdə ol, deməli qız gələcək, ona görə deyil. Süsmə qışqırma, ha, süsmə qışqırma, ha. Az danışın, qırışma. Hələ çək görüm o torta nə qədər pul vermişsiniz? 500 manat. Nə? Az bundan... 500 manat? Qaqa, özə gəl, qaqa, özə gəl. Az bundan belə zarafat eləmə, nə eləmə. Zarafat edir, zarafat edir. Mən neyinim axı, bu? Cihbəsər bilmir ki, 500 manata torta olmur. Bizə deyir, bu savadlıdır, bu ağlıdır. Külü qoyun başıma. Ay Zeynəb, vallaha var, internetdə oxumuşdum, 500 manata tort var. Gözümlə görmüşəm. Sülü, başa dönüm. Şünü babamın görünü and olsun. Bizim heç nəslimizdə 500 manat verib tortlan olmayıb, ha? Salam. Bu nə day qız? Otaqları piskinə qoymuşsan, hələ üstəlik otağa sən oğlanları çağırmışsan. Bardaxanadır burası sizin üçün. Üzgün, Zeynəb, başa dönün, bu yaman gəlir və bunun axırı heç yaxşı olmayacaq, ha? Mən sizə demişdim də. Az danış. Çıxın çölə, tez çıx mənim otağımdan. Hayca? Otaqdan çıxın, tək eləyin otağı, bu nədir belə? Çıx çölə. İndi? Tez çıx çölə. Çıxırıq dönün. Çıx. Çıx dönün. Çıx da, hara gözlüyorsan, çıx çölə. Şarları götürün. Yox, qalsın şarlar, sən də çıx çölə, tez. Nə qışqırsan ha, nə qışqırsan ha, çıxırıq dönün. Bunlara bax hələ. Ay qız, mənə bax görüm, sənin ləlimə sonra danışacağım. Bir yerdə deyirlər, ey, yağışdan çıxdın, yağmura çıxdın. Ah, danış, sakit dur.
bilir nə var, nə yox tanıyır, gəlib gedəni danlar, yataxanaya baxsız gələni, rəngarək bir savaşlar.